Bakıda şagird özünü məktəb binasından yerə atıb. Unikalın əldə etdiyi məlumata görə hadisə ötən gün Binəqədi rayonu 135 nömrəli tam orta məktəbdə baş verib. Belə ki, sözü gedən təhsil müəssisəsinin 9-cu sinif şagirdi dərs zamanı özünü məktəbin 2-ci mərtəbəsindən yerə atıb. Qız uşağı müxtəlif bədən xəsarətləri alıb. Onun hansı səbəbdən bu addımı atması hələlik məlum deyil.